Rəsmi Bakı 2023-cü ilin Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılmasında irəliləyiş ili olacağına ümidlidir. Çünki Cənubi Qafqazda davamlı sülh və təhlükəsizliyin təminində Azərbaycan və Rusiya fəal iştirak edir. 44 günlük müharibədən sonra yaranmış yeni reallıqların həyata keçirilməsində də Bakı və Moskva praktik addımlar atır. Hər iki tərəf müharibə səhifəsinin qapadılması, iqtisadi əməkdaşlıq və inteqrasiya prosesinin başladılmasını məqsədə uyğun sayır. Zəngəzur dəhlizinin çəkilişi, Şimal-Cənub nəqliyyat dəhlizinin fəaliyyətinin intensiv məcraya daşınması tək Azərbaycan və Rusiyaya deyil, bütün regiona fayda verəcək. Ona görə də Ermənistanın sülh sazişinin imzalanması məsələsində konstruktivlik göstərməsi prosesə əlavə dinamizm gətirə bilər. В прошлом году были предприняты важные усилия в этом направлении. Были приняты документы, которые определяют концептуальный характер будущего мирного договора, а именно взаимное признание территориальной целостности и суверенитета двух стран, что было подтверждено принятыми документами в октябре прошлого года в Праге и в Сочи, является тем фундаментом, который и может быть использован для того, чтобы выйти на мирный договор. Во всяком случае, мы настроены позитивно и конструктивно работать с армянской стороной, с российской стороной в качестве нашего друга и соседа, с тем, чтобы поскорей перевернуть эту страницу вражды и вернуть на Южный Кавказ мир. Müttəfiqlik, qarşılıqlı fəaliyyət haqqında bəyannamənin siyasi, iqtisadi, enerji və digər sahələrdə əlaqələrin dərinləşdirilməsi üçün böyük perspektivdə araşdığına Sergey Lavrov da toxundu. Amma bu il ərzində humanitar sahədə münasibətlərin inkişafı üçün mühüm layihələrin icrası da nəzərə tutulur. Belə ki, cari ilin yazında Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyi Rusiyada yüksək səviyyədə qeyd ediləcək və bir çox silsilə tədbirlər keçiriləcək. Bu tədbirlər həm də hər iki xalqın bir-birinə, tarixə və ortaq dəyərlərə olan qarşılıqlı marağını nümayiş etdirəcək. Vətəndaşların səfərlərinin bərpası humanitar və təhsil sahələrinin əlaqələrinin inkişafına olan marağı da təsdiqləyir. O ki, qaldı regional məsələlərə. Regionalna bezopasnost, ona остается весьма актуальной темой и в наших отношениях, и не только в двустороннем плане, но и в многостороннем. И многие наши международные коллеги, в том числе расположенные далеко от этого региона, проявляют живой интерес к тому, чтобы способствовать продвижению по пути урегулирования между Азербайджаном и Арменией. Мы, как неоднократно говорил президент Путин, приветствуем любые усилия, которые будут исходить из интересов стабилизации обстановки и создания условий для того, чтобы все расположенные здесь страны имели возможность нормально, на основе взаимного уважения, на основе взаимной выгоды, сотрудничать в интересах своих стран и народов. Ама сейлеры алгышламах етмир, Джанаб Лавров. Сейлерин реаллашмасына мани олан Ерменистаны цезаландырмах, онын ипе сапа ятмиян әрекетлерini прогнозлаштырмах үчүн даха сәрт тәдбирләре ихтиячы бар. Чүнки бу әрекетлер цезасыз калдыкча Ермени хаясызлыгы 1-5 артыр. Elə həftənin son günü Xankəndi, Xəlfəli, Turşusu torpaq yolunda yaşanan növbəti təxribat kimi. Müdafiə Nazirliyinin yaydığı məlumata görə Ermənistan həmin yoldan yararlanmaqla növbəti dəfə hərbi ləvazimatlar, silah-sursat və şəxsi heyəti Azərbaycan ərazilərinə daşımağa çalışıb. Martın 5-də səhər saatlarında həmin məlumatın yoxlanılması məqsədi ilə qanunsuz hərbi daşınmalar həyata keçirən nəqliyyat vasitələrində təftiş aparmaq istəyərkən ordu bölmələrimiz atəşə məruz qalıb. Hər iki tərəfdən ölən və yaralananlar var. Allah şəhidlərimizə rəhmət eləsin. Nazirliyin məlumatında o da vurgulanır ki, Qarabağ İqtisadi Rayonu ilə Ermənistan arasında yeganə istifadə oluna biləcək avtomobil yolu Xankəndi, Laçın yoludur. Ona görə də rəsmi Bakı Rusiya sülhməramlı kontingentinin komandanlığını xəbərdar edir və başqa marşrutlar üzrə hərbi, eləcə də digər təyinatlı daşınmaların həyata keçirilməsini qətiyyən yol verilməz sayır.
Beləliklə, bugün baş verən təxribat bir daha göstərdi ki, Laçın Xankəndi yolu üzərində müvafiq nəzarət keçid məntəqəsinin yaradılması olduqca zəruridir. Əks halda düşmən agresiv planlarını davam etdirəcək və sülh prosesinə nəyin bahasına olursa olsun ciddi zərbə vurmağa çalışacaq. Qarabağa silah daşınması isə Ermənistanın ölkəmizə qarşı təcavüz və terror siyasətinin növbəti real ifadəsidir.